Herkesi salamlayıram. Bugünkü videoda biz sizlerle beraber Azerbaycan'da iş dünyasında bizim değerli sahibkarlarımızla alakadar ireliye sürülen iki iddia haqda danışacağız. Bu iddiaları ireli süren insanlar hem biznesde iş dünyasında işleyen insanlardır, hem de biznesle yakından uzaktan alakası olan olmayan herkes bu mövzularda, bu iki mövzuda özleri, öz alemlerinde olduqca məntiqli fikirlər irəliyə sürürlər. Birinci iddia budur ki, Azərbaycanlı sahibkarlarımız inkişaf etmir. İkinci iddia da budur ki, Azərbaycanda biznes ona görə zəifdir ki, sahibkarlar işe özleri bilmirlər, inkişaf etmədiklərinə görə və işe peşekarları almırlar veya almaqdan çəkinirlər. Birinci növbədə mən bütün çıxışlarımda, mətbuatda və sosial media hesablarımda dediyim bir cümlə ilə bu videoya başlamaq istəyirəm. Azərbaycan biznesinde hiçbir değişiklik mümkün olmayacak, eğer bizim sahibkarlarımız beyin quruluşu, təfəkkür, düşüncə tərzi, baxış bucağı olarak baxımlarından değişmeseler. Bu, herkesin bildiği bir reallıqdır, həqiqətdir, faktdır. Ama burada bir mesele var. Değişmek o kadar asandır mı? Gəlin bir orta statistik, kiçik veya orta Azərbaycanlı bir sahibkarını düşünək. Son 20 ildə, 20 il önce biznesine başlayıb, son 20 ildə devalvasiyadan önceki ve devalvasiyadan sonraki bir neçə il ərzində bu insan heç bir marketingə ehtiyac kalmadan, HR'ın işə götürülməsi olmadan, ciddi bir maliyyəçinin yanında təhlilləri aparılmadan, təhlilləri aparmadan bu adam öz işlerini görüb. Onun bir uğur formulası var ki, o uğur formulası öz zəhməti ilə, öz düşüncə tərzi ilə, o dövrün, iqtisadi dövrün reallıqlarına görə bu insan çox ciddi nəticələr, maddi nəticələr və şirkətin gəldiyi mərhələ olaraq da çox ciddi nəticələr və uğurlar göstərib. Bu insanın dəyişməmə istəyi və öncəki uğurunun və uğur formulasına inanması çox təbii deyilmi? Bu bir, işin bir tərəfi. Digər tərəf, sahibkarları dəyişməməkdə ittiham edən yoldaşlar. Mən bu videoyu izleyen və sahibkar inkişaf etmir sözlərinə inanan insanlara mən bir sual verirəm ki, son bir ildə çox ciddi bir vərdişinizi dəyişmisinizmi? Bizim sahibkarların dəyişib-dəyişməməsi əslində bir beyin və düşüncə tərzi olaraq dəyişməsindən söhbət gedirsə, düşüncə tərzi baxış bucağı özü də bir vərdişdir, amma olduqca dərin vərdişdir və bunu dəyişməsi üçün insanın çox ciddi iqtisadi mühitdə dəyişikliklərin baş verməsi lazımdır ki, insanlar dəyişsin. Bugün Azərbaycanda iqtisadi reallıqlar dəyişir, amma çox da ciddi və qeyri-iradi kəskin dəyişikliklər yoxdur ki, sahibkar özü dəyişməyə qərar versin ondan gözlənən sürətlə. Və üçüncü məqam bu mövzuda bizim sahibkarlarımız dəyişir. İş dünyasında davamlı aktiv bir idarəçi, konsultant, bir peşekar olarak mən tam məsuliyyətlə deyə bilərəm ki, bizim sahibkarlarımız dəyişir. Bəli, bu dəyişiklik sürətli deyil, amma bu çox normaldır. Çünki nəticədə bir insan özü ilə əlaqədar dəyişikliklərə birinci növbədə psixoloji olarak bir növrə hazırlamalıdır, ondan sonra dəyişməlidir. Misal, bir insanın əgər çox sadə hər kəsin gündəlik və məişət həyatında gördüyü bir mənzərə və dəyişikliyi haqda bir misal çəkim, bir insan çəki atmaq istəyir, 20-25-30 kilo. O insanın çəki atması texniki olaraq 2 ayın işidirsə, o adamın psixoloji baxımdan özünü, vərdişləri, qidalanma və idman fiziki aktivlik vərdişlərinin dəyişməsi 7-8 aylıq psixoloji hazırlıq tələb edir ki, insan vərdişlərini dəyişdirsin, ondan sonra 2-3 ay ərzində gözlə görünəcək qədər bir fərq olsun onun xarici görünüşündə və sağlamlığında. Bir, bu bizim sahibkarlar inkişaf etmir məsələsi. İnkişaf edirlər, dəyişirlər və bu dəyişiklikləri biz iş dünyasında çox ciddi şəkildə görürük. Bir digər məqam sahibkarlarımız peşəkarları işə almır iddiasıdır və ona görə də onların işləri zəifdir. Sahibkar peşəkarlara etibar etmir, düz edir, doğru edir. Ümumiyyətlə, Azərbaycanda peşəkar sözü qədər bugün ucuzlaşdırılan ikinci söz bəlkə də ancaq müəllim sözüdür, təəssüf ki. Çünki bugün Azərbaycanda mənim bu haqda
Bir neçə həftə öncəki videolarımdan birində danışmışam Azərbaycanda peşəkarların növləri və kateqoriyaları. Bir növ, mən qısaca bu haqda deyim burada fikirlərimi, bir növ dırnaq arası peşəkar var, özlərini peşəkar adlandırırlar, çox gözəl danışırlar, nitqləri yaxşıdır, təqdimat bacarıqları, sahibkarla görüşəndə nələr edəcəklərini ona vəd edirlər, iş reallığa gələndə sahibkar ona 2000, 3000, 5000 maaş verir, amma iş reallığa gələndə o insan 3 ay, 4 ay, 5 ay sonra heç bir prosesdə, heç bir gedişatda dəyişiklik etməyə qadir deyil. Çünki bu insanlar gözəl danışanlardır. İkinci məsələ, peşəkar işə gəlir, ciddi peşəkardır, amma işi özünə bağlayır, sistem qurmur, öncə olur xan, sonra ulduz, kiçik bir xan olur. Öz şirkətin içərisində öz departamentini bir xan kimi idarə edir. Daha sonra ulduzlaşır, öz güvəni artır şirkətə qarşı və nəticədə bu peşəkar dönür olur şirkət sahibkarına qarşı, mənim terminimdir bu, peşəkar terrorist. Öz şərtlərini kəskin və kobud şəkildə sahibkara qarşı irəli sürür və sahibkarı sanki girov götürür adamın öz şirkətində. Təbii ki, belə bir tələyə düşən sahibkar peşəkarlara və mütəxəssislərə inanmayacaq. Və üçüncü, bu peşəkarlarımızda, dırnaq arası peşəkarlarda bir nöqsan hansını ki sahibkarlarımız görüblər və canlıları yanıb, bir sahibkar peşəkarı işə götürür, amma peşəkar öz cibini haqsız və ədalətsiz haram formada düşünür. İnsan dürüst deyil sadəcə, başı qarışır atqata, rüşvətə, korrupsiya müxtəlif formalarına. Və təbii ki, nəticədə ağzı dəfələrlə yanan bir sahibkar peşəkar sözünə qıcıqlanmağa başlayır. Amma o insanın özünün əlində ciddi bir alət yoxdur ki, insanın danışan insan olduğu, peşəkar olmadığı, peşəkar amma sistem quran deyil, özünə xanlıq quran şirkət içərisində və ya dürüst olub olmadığını yoxlamaq kimi bir aləti yoxdur. Bütün eksperimentləri şirkətində də bu insan bizim o sözün əsl mənasında bəxt baxımından ciddi də uğur olmayan, nəticəsi olmayan bizim sahibkarımız təəssüf ki, öz hesabına bütün bu eksperimentləri aparır. Nəticədə isə peşəkarımızın canı yanır öz hesabına bir neçə haldan sonra və pul itirir, işi geriləyir, özü ruhdan düşür. Ona görə mən düşünürəm ki, burada sahibkarların peşəkarlara güvənməməsində birinci növbədə peşəkarların və dırnaq arası peşəkarların qüsurları çoxdur. Və bir digər məqam daha, mən bunun çox ciddi şəkildə şahid olmuşam. Bir tərəfdə şirkətin sahibi, zavod, fabrikin sahibi, digər tərəfdə bir peşəkar görüşürlər. Sahibkar o peşəkarı işə götürəcək. Peşəkarın ana məqsədi, sahibkarın bilmədiyi HR, insan resursları, marketing, sosial media, satışın müasir alətləri kimi mövzularda və ya maliyyə hesabatlılığı, maliyyə sisteminin qurulması mövzularda sahibkara başa salmaq öz işini ki, sahibkar onu işə götürsün. Və birinci görüşdə bizim peşəkarımız sahibkarı beynəlxalq terminlər və xarici dillə boğur. International, KPI, cooperation filan. Sahibkar hiss edir ki, qarşısındakı insan onunla Azərbaycanca danışır, amma heç nə başa düşmür. Və nəticədə çox savadlı bir peşəkar olsa belə, sahibkar onun biliyini qiymətləndirə bilmir. Ona görə mən bütün videolarımda bu mövzuya aid bütün videolarımda dediyim bir məqam var. İstənilən peşəkar öz işini çox kiçik bir az yaşlı, 7-8 yaşlı bir uşağa anlatacaq qədər sadə dildə danışmalıdır. Heç bir sahibkar bu ölkədə nə rusca, nə ingiliscə, nə fransızca, nə yaponca bir termin bilmək məcburiyyətində deyil və onun elə bir öhdəliyi yoxdur. Biz peşəkarlar, sahibkarlarla dil tapa bilməliyik. Biz onlarla doğru dil tapa bilmədiyimiz müddətcə ölkədə bugünkü olan sahibkar və idarəçilərin kommunikasiyasında, ünsiyyətində sıxıntı olacaq və nəticə olmayacaq və ən sonda da gəlir ön plana iki iddiamız, sahibkarlarımız inkişaf etmir, peşəkarları işə cəlb edirlər. Sahibkarlarımız tam məsuliyyətlə iddia edirəm, inkişaf edirlər, bunu mən görürəm bir iş dünyasının aktiv nümayəndəsi kimi və peşəkarları da işə cəlb etməlidirlər. Yetər ki, peşəkarımız həqiqətən də məsuliyyəti öz üzərinə götürə bilsin və dürüst peşəkar olsun. Hər kəsə peşəkar həyatında və kariyerasında uğurlar arzu edirəm, təşəkkürlər.